Peyğəmbərimizin dövründə at çapmaq, dəvə qaçırmaq, ox atmaq və s. bu qəbir kimi yarışlar keçirilirdi. Peyğəmbərimiz nəinki bu cür yarışlara rəhbərlik edirdi, hətta özü də iştirak edirdi. Peyğəmbər bəzən ata, bəzən də dəvəyə minir və iştirakçılarla birlikdə yarışda iştirak edirdi. Həzrətin bir dəvəsi vardı ki, sürətlə qaçmaqda məşhur idi. Yarışdığı bütün dəvələri məğlub etmişdi. Lakin tədricən sadəlöv adamlar arasında belə fikir formalaşdı ki, bu dəvə Peyğəmbərin olduğu üçün hamını ötür. Beləcə öz aralarında buna dair bir əqidə formalaşdırmağa başladılar. Bir gün bir bədəvi ərəb öz dəvəsi ilə Mədinəyə gəldi və Peyğəmbərlə yarışmaq istədiyini dedi. Həzrət razı oldu, dəvəsinə mindi və yarışa qatıldı. Tamaşaçılar həyəcanlı idilər. Lakin bu dəfə gözləntilərinin tam əksi oldu. Hansısa çöl ərəbinin dəvəsi Peyğəmbərin dəvəsini ötdü və məğlub etdi. Hay Allah! Tamaşaçılar arasında ciddi narahatlıq düşdü. Axı necə ola bilər ki, Peyğəmbər yarışda məğlub olsun? Onların ruhdan düşdüyünü görən Peyğəmbər bu məzmunda bir ifadə işlətdi. Allahın üzərində haqdır ki, bir şeyi yüksəltdikdən sonra onu süquta uğratsın. Yəni, hər əldən güclü bir əl vardır. Hər yüksəlişdən sonra süqut vardır. Allah Rum surəsinin 54-cü ayəsində buyurur. Allah o kəsdir ki, sizi zəiflikdən xəlq etdi, yəni murdar bir sudan. Zəiflikdən sonra qüvvətli etdi, yəni insana güc verib onu yetkin hala saldı. Qüvvətli olduqdan sonra zəif və qoca etdi. Bir sözlə, əlindəki müvəffəqiyyətlə çox da öyünmə. Hər şey müvəqqətidir. Unutma ki, hər bir şeyin süqutu vardır. Hətta Peyğəmbər belə Allahın bu qayda qanunundan uzaq deyil.